Ağdamis provinsiyası bnelde ise signali imişer om teritoriya sastrapot unda da. Azərbaycanın işğaldan azad edilmiş Ağdam şəhərində gördüklərim məni dəhşətə gətirdi. Burada müharibənin izlərindən başqa heç nə yoxdur. Gürcü telejurnalist Miranda Bagaturyanın Ağdamdan hazırladığı reportajda belə deyilir. Telejurnalist deyib ki, azad olunmuş ərazilərdə işğalçılar minlərlə mina bastırıblar. Ona görə də həmin ərazilərdə sərbəst gəzmək və istədiyin yerə getmək çox təhlükəlidir. Burada ümumiyyətlə dağıdılmış evlərdən başqa heç nə yoxdur. Yalnız ermənilərin hərbi məqsədlər üçün istifadə etdikləri yeraltı sığınacaq və istehkamlar var. İşğalçılar dini, tarixi, mədəni abidələr də dağıdıblar. Ermənilər Ağdamdakı Ağdaba məscidini silah-sursat anbarına çevirdilər. Bagaturya bütün əzab-əziyyətlərə sinə gərərək evini tərk etməyən, cəbhənin lap yaxınlığında yaşayan, hər gün atəş və bomba səsləri altında ölümlə üz-üzə qalan yerli sakindən 75 yaşlı Nuri nənədən müsahibə alıb. Reportajda işğaldan azad edilmiş Azərbaycan ərazilərinə səfər edən gürcü politoloq, tarixçi alim Quram Marxulyanın müsahibəsi də var. Marxulya erməni vəhşiliyindən söz açıb, işğalçıların törətdikləri insanlığa sığmayan cinayətlərin dünya ictimaiyyətinə çatdırılmasının vacibliyini vurğulayıb.